Salam əziz izləyicilərim, sizi Ramazan salamlayıram. Bugün sizə Ramazan'da iki sot torpağın içində yerləşən, özünə tikilmiş yaşayışlı bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, ev, yəni yaşayışlı evdir, cütdaşla inşa olunub, yerdə 8 daş kürsüdür. Hər tərəfi qoşa daşdır. Əzizlərim, evdə düzdür, müəyyən şeylər, məqəsin başa çıxmasa da, necə ki, abonələr qalıb, filmsuz qalıb. Amma ev çox keyfiyyətli evdir. Yəni, qəpi üstünə qoyub tikilmiş evdə əzizlərim. Bu evimizin qonaq otağıdır. Yəni, bugünkü gündə sadəcə pula ehtiyac var deyə onu görə saxlıb. Yoxsa heç kəs öz vallaha oturduğu yerdən yerinə narahat edib evini satmaz. Bu yataq otağıdır. Bu mətbəxtdir. Bu sanuzil. Əziz izləyicilərim, gördüyünüz kimi evin polu taxtadır, qupqurudur. Patoloq acıbandır. Divar axşbat lövqədədir. Otağın birində isə pəncərə, belə qapı yoxdur, yəni müəyyən yarım çıxışlar var, heç bunu çəkmədim. Evin qiyməti 38.500 manatdır. Real alıcı üçün qiymətli ev yəsrəfinə indirim olacaq. Hər kim alarsa Allah xeyirli versin. Yəni ev dəyərli evdir. Həqiqətən gələndə alıcılar bir ev dəyərli evdir. Hər kim alarsa Allah xeyirli versin.